Zengezur tarixi haqqımızdır. Azərbaycan tarixinin ən qədim mahallarından biridir. Çıxdığım gündən bəri elə bir gün olmayıb ki, mən ora qayıtmağımı düşünmürəm. Və ermənilər də bilsin ki, bizim iddiamız var. O torpaqlar bizim. Bugün Azərbaycanın daha çox imkanları var. Və hədəfi düz vurmalı. Babalarınızın məzarı oradadır. Ən azı onu gedib görmək haqqımızdır. O qəbirdaşlarından özləri üçün pilləkən düzəldiblər. Və mən çox istəyərdim ki, virtual İrəvan, virtual Zəngəzur layihələrində eləyək. Bu istiqamətdə çalışırıq. Biz Ermənistan ərazisində bizim tarixi haqqımız olan məsələləri tələb eləməliyik. Sponsorlar: Minbərəkət, Halal Nemət və Z Times xaricdə təhsil şirkəti.